Bugün vilayet Eyvazova koyduğum vaxt artık yekunlaşdı. 12 avqustda vilayet Eyvazova vaxt koydum. 15 avqusta kimi. Bugün hemen o vaxtı. Sizden xahiş edirəm ki, bu videonu az yaşlı uşaqlar ve xanımlar izlemesin. Video plus 28'dir. Yani ki, burada çok büyük söyüşler olacak. İndi isə Vilayet Eyvazov, sənə xatırladıram ki, mən sənə nəyə görə müraciət eləmişdim və demişdim ki, öz plana sahib çıx. Baxın, əziz həmvətənlər, baxın izləyicilər ki, mən Vilayet Eyvazova buna görə müraciət elədim ki, Vilayet Eyvazov, bu polis işçisi qazını təhqir eləyir və deyir ki, səni alıb taxacam yerə, sənin başına it xalqası keçirdərəm və şəhərdə gəzdirərəm. Buyuraq izləyək. Bax belə, bu anası qəhbə, bax, sən qaziyə ki deyirsən ki, sənin boynuva, nə bilir, ipsalaram, səni tula kimi gəzdirərəm. Birincisi, o qazi 44 günlük müharibədə olanda sən anonun mamışında gizlənən oğraş. Sənin böyüğün var, ha, sənin böyüğü indi görünəyəcəyəm. Vilayət Eyvazı, bu sənin işçin var, ha. Bu sən işçinin səndən qeyrətlidir. Bilirsən niyə? Çünki bu qazını söyür, sənin kimi anası qəhbə, sənin kimi arvadı ağzına alan, arvadı min bir kişinin altında olan göz yumur buna. Qazını büyünləri söyməklərinə şərait yaradırsan. Sənin ağzını sikim Vilayət Eyvazov. Sənin bölgün ağzını sikim. Səni o doğumlu evində dartıb çıxardan mamaçanın ağzını sikim mən. Ay qəhbə oğlu qəhbə. Bu ölkə niyə anarxiya içindədir? Niyə qaziləri döydürtdürürsən polislərə? Niyə qaziləri belə polis bölmələrində üzlərinə tüpürtdürürsən? Hə, fahişədən əmələ gələn. Sənin o bacın var, qəbirdə yatıb, gül çiçək. Onun görünü sikim elə. Onun ağzına soxum, onun ruhuna soxum mən. Qəhbə oğlu qəhbə. Sənə mən. O günləri sivil yolla birinci videonu çəkdim, dedim Vilayət Eyvazov, məni məcbur eləmə sənə söyüm. Məni məcbur eləmə, məni o həddə çatdırmayın ki, sizləri söyüm. Mən əgər sizə göndərirəmsə, deməli tədbir görməlisiniz. Yox, görmürsünüzsə, deməli arvadından bezmirsən, sikim sənin arvadı. Deməli anondan bezmirsən, sənin məmovu sikim. Sənin nəsli bir sikim mən, Vilayət Eyvazov. Kim sənə nazir gözündən baxır, kim sənə müəllim deyir, onların hamısının ağzını sikim. Döşüvə yatır Vilayət Eyvazov. Ya bu qanunsuzluqları nə vaxt ölkədə rədd eləyəcəksən? Nə vaxt özünüz qanuna gələcəksiniz? Hə? Nə vaxt vətəndaşlara xidmət eləyəcəksiniz? Bəs deyirsən, söylürük. Hə, işimi layiqincə gör, işimi layiqincə apar, söylmə də ki. Mən sənə nə deyirəm ki? Deyirəm, yimə bu ölkənin malını, yimə bu xalqın malını. O anası qəhbə, o bəzi polislərin var, sənin belə xalqına xalqı atır, balalarını şərdir, nə bilim, cilblərini narkotik atırlar, evlərindən tank çıxardırlar. Onların anasını sikəcəyik, heç bilmədən ki, sikməyəcəyik. Sən başda olmaqla sənin də, onların da ağızlı qayrılacaq. Bunu bir mənalı bilin. İndi, götbə oğlansan, mən sənə yenə də deyirəm. Sənin götün yoxdur, onu da bilirik. Çünki sən belə həqiqətən götürür belə vaxtı ikən belə Ramil Yusubova döydürən göt verənsən. Gəlib onda olmuşsan belə daxil işlər naziri. Petoxsan da kimsən ki sən Vilayət Eyvazov, kim sənin qanıvı? Sənin qanıvı sikim. Səndə kişilik, qeyrət olsaydı, bax bunlar bunun kimi anası qəhbələr, bax bunun kimi, bax bu ax könlüyü var, bax bunun kimi. Bax bunun kimi anası qəhbələr, bax bunun kimi. Bünləri ölkədə at oynamazdı. Bünləri qazilər əksildirməzdilər. Deməli siz qazilərə əksildirsiniz, deməli siz söyləyəcəksiniz. Siz şəhid anasını zorlayırsınız, deməli siz söyləyəcəksiniz. Kim sizənin qanunu Vilayət Eyvazı? Vilayət Eyvazı. Mehriban Əliyeva.
o vilayet qəhbənin balasını sən otuzdurmuşsan ora. Mehriban Əliyeva. Sikim sənin də qəhbə ağızlı. Sənin protezini sikim. Bak qazını söyən baba anası qəhbəli. Yaxınlaşdırıram. Baba anası qəhbə var ha. Bunun nəslində oturub işləyənlərini sikim mən. Bu anası qəhbədir. Bu çünki qazını söyən qəhbənin balasıdır. Bu Azərbaycanlı ola bilməz. Müharibə dövründə bu anasını sikdiyim. Qaçıb girmişdi anasının deşiyinə. Kim sənin anovun deşiyini ki sənin kimi bir qəhbə dünyaya gətirir. Bu videonu bəyənin və paylaşın. Və adiyyatı qurumlar qazını kim söyərsə, kim təhqir eləyərsə anovuzu sikərik. Arvadınızı sikərik. Bax bunu bilin. Və nəzərinizə satdığım ki qazi bizim başımızın tacıdır. Vay a.